Masallı rayonunun Şərəfə kəndinin mərkəzində Böyük Vətən Müharibəsi və Qarabağ şəhidlərinin şərəfinə yenidən qurulan şəhidlər abidi kompleksinin açılışı olub. Masallı rayon İcra Hakimiyyətinin başçısı Şahin Məmmədov və aparatı hüquq mühafizə orqanlarının rəhbərlərinin, şəhid ailələrinin, qazilərin, döyüşçülərin, müharibə veteranlarının, kənd sakinləri, ictimaiyyət və mətbuat nümayəndələrinin iştirak etdiyi tədbirdə əvvəlcə Respublikamızın ərazi bütövlüyü uğrunda canından keçmiş vətən övladlarının xatirəsini bir dəqiqəlik sükutla yad edilib. Səma TV xəbər verir ki, abidə kompleksi ilə tanışlıq zamanı bildirildi ki, Respublikanın hər yerində olduğu kimi Masallıda da Qarabağ və Böyük Vətən müharibələrində həlak olanların xatirəsi daim əziz tutulur. Masallı rayon İcra Hakimiyyətinin başçısı Şahin Məmmədov çıxış edərək tarixə 44 günlük müharibə kimi düşən vətən müharibəsindən Azərbaycan ordusunun qəhrəmanlığından qazandığı şanlı qələbədən şəhidlərin gənclərə nümunə olan qısa, lakin şərəfli ömür yolundan danışıb. Rayon rəhbəri geniş nitqində daha sonra vurğulayıb ki, bugün sonuncu masallı şəhidimiz 3 medallı Füzulinin azad olunmasına görə Vətən uğrunda və Cəsur döyüşçü medallı Nurlan Fərux oğlu Əbilovun il mərasimidir. Tədbirdə çıxış edən Vətən müharibəsi qəhrəmanı şəhid polkovnik leytenant Ramiz Cəfərovun həyat yoldaşı Sitarə Cəfərova, Bakı Dövlət Universiteti Coğrafiya Fakültəsinin dekanı Dosent Şəkər Məmmədova, veteran müəllim Xankişi Xankişiyev, Şərəfə Kənd Folklor Kollektivinin rəhbəri Dürdanə Hüseynova və başqaları kəndin şəhidlərinin onların Vətən və 1941-1945-ci il Böyük Vətən müharibəsində göstərdikləri şücaətdən Ordu Xalq İqtidar Birliyindən danışıb şəhidlərin xatirəsinin daim qəlblərdə yaşayacağını bildiriblər. Tədbirdə Şərəfə Kənd Orta Məktəbinin şagirdləri, şəhid övladları vətəni ordumuza, şəhidlərimizə həsr olunan şeirlər söyləyiblər. Sonra rayon rəsmiləri və tədbir iştirakçıları Böyük Vətən və Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda mübarizədə canlarından keçən qəhrəman vətən övladlarının xatirəsinə ucaldılmış şəhidlər abidə kompleksinin önünə qərənfillər qoydular. Nurşad Bayramov, Rəşad Fərəcov, Səma TV.